Hoş gördük aziz tamaşaçılar. Vay dede vay verilişine baksız. Verilişimizin baş sponsoru Krant Sulardı ve verilişimizin konağı değişilmez olarak Dilaver Dingildadandı. Dilaver Məlim hoş gelmişsiniz. Hoş gördük. Dilaver Məlim bu qələbə münasibətindən özünüzü xoşbəxt hiss edirsiniz mi? Əbənə. Nə gözəl. Dilaver Məlim bugün nə ifa edəcəksiniz bizə? Təzə mahnı hazırlamışam. Bu erməni dıqalarını oxuyur. Nə gözəl. Buyurun, buyurun. Paşinyan anlattı sizi. Göydən yerə attı sizi. Fikirlər mənə yaxşı olar. Diye Allah'tı sizi. Çül sizin başınıza.